Vətən müharibəsi zamanı Azərbaycan ordusunun ən çox fərqlənən və düşmənin canına qorxu salan birliklərimizdən biri də xüsusi təyinatlı qüvvələr oldu. Xüsusi təyinatlarımız 44 günlük vətən müharibəsində göstərdikləri əsl qəhrəmanlıq və peşəkarlıq nümunələri ilə adlarını təkcə Azərbaycanın deyil, dünya hərb tarixinə də əsl rəşadət örnəyi kimi yazdırdılar. Müharibədə ən çətin əməliyyatlara cəlb olunan və bütün döyüşlərdən uzaq çıxan xüsusi təyinatlarımızın sıralarından neçə-neçə igidimiz vətən uğrunda son damla qanına qədər döyüşərək şəhidlik zirvəsinə ucaldı. Belə igidlərimizdən biri də Qubanın 2-ci Nüqədi kənd sakini, xüsusi təyinatlı qüvvələrin çavuşu 31 yaşlı Cəlil Xeyrullayevdir. Cəlil elə orta məktəbdə oxuyanda da hərbiyə çox marağı var idi, çox vətənpərvər uşaq idi. Təbiətən çox sakit uşaq idi. O məktəbdə də elə oxuyanda o məktəbdən onları gənc şahinlər yarışına aparırdılar tez-tez. Orada da fərqləndiyinə görə o fərqlənmə ilə təltif olunmuşdu. Sonra hərbi xidmətini başa vurandan sonra bir gün mənə dedi ki, yata, mən istəyirəm ki, gedən müddətən artıq hərbi xidmətdə qulluq eləyəm. Biz atabala oturduq, söhbət elədik. Mən o hərbinin həm şərəfli olmağından, həm çətin bir peşə olmağından mən onu başa saldım. Və ondan sonra biz razılaşdıq, o getdi hərbi xidmətə. Quba rayonu en sayılı hərbi hissədə müddətən artıq xidmətdə işləməyə başladı. Vətən müharibəmiz başlayan ilk gündən döyüşlərə qatılan Cəlil Xeyrullayev Murovdağ zirvəsi, Cəbrayıl, Füzuli rayonlarının və Hadrut qəsəbəsinin düşməndən azad edilməsində fəal iştirak edib. Bu döyüşlər zamanı bir dəfə yaralansa da hospitala getməkdən imtina edərək yoldaşlarını döyüş meydanında tək qoymayıb. Xüsusi təyinatlı Cəlil Füzuli şəhəri uğrunda gedən şiddətli döyüşlər zamanı yanında tank mərmisinin partlaması nəticəsində şəhidlik zirvəsinə ucalıb. 13 oktyabr onlara tapşırıq gəlir ki, Füzuli istiqamətində bir yüksəklik götürülməlidir, nəzarətə götürülməlidir. Və həmin istiqamətdə ayın 13-ü onlar 10 nəfərlik heyətlə əməliyyata gedirlər. Və tapşırıq yerinə çatanda həmin ərazidə 60 nəfərli erməni xüsusi təyinatlılar, diversant qrupu ilə rastlaşırlar və şiddətli döyüş olur. Həmin döyüşdə onlar düşmən əskərlərini məhv edirlər, qaçan qaçır, əsir götürülən əsir götürülür və çox şiddətli döyüşdən sonra bir şəhid iki yaralı verərək həmin yüksəkliyə əldə edirlər, orada möhkəmlənirlər və hər zaman deyirdi ki, bizi heç vaxt düşmən gülləsi, yəni öldürə bilməz. Onlar həqiqətən kölgə kimi, ruh kimi gedirdilər, döyüşürdülər, lazım bütün tapşırıqlar yerinə yetirib qayıdırdılar. Yəni biz o qədər əmin idik ki, Cəlildən sadəcə mənfur düşmənin atdığı tank mərmisinin qəlpəsi onu deyərək şəhidliyi məqamına uzatdı. Xeyrullayevlər ailəsinin son beşiyi olan Cəlil hər zaman ailəsinin fəxri olub. İndi isə o tək ailənin deyil, bütün el-obanın qürur mənbəyinə çevrilib. Cəlil ilk gündən bir qəhrəman idi. Biz hər gün onun qəhrəmanlığının şahidi olurdu. Biz dəfələr o ağır döyüşlərdə iştirak haqqında məlumatlarımız olurdu və hər bir döyüşdə də biz onun necə qəhrəman olduğunu hiss etdikcə biz təkcə biz ailə olaraq yox, bütün kəndimiz oyuna qürur duyurdu. Bütün məktəbi hansı ki oxumuşdu, şagirdlər, bütün demək olar ki kəndimiz onun bu qəhrəmanlığına çox böyük qürur hissi keçirir bu gündə hal-hazırda. Cəlil nişanlı idi. Toyunun bu ilin iyun ayında keçirilməsi nəzərdə tutulsa da pandemiya səbəbindən təxirə salınmışdı. Qeyd edək ki, şəhid Cəlil Xeyrullayev Murovdağ silsiləsi, Cəbrayıl, Füzuli rayonlarının dağ kəndləri və bir sıra yüksəkliklərin azad olunmasında iştirakına görə ölümündən sonra vətən uğrunda medalı ilə təltif olunub.